Hoş gördüm Meydan TV'nin hemen tamaşaçıları. Bugün biz 15 dekabr Nermanov adından Neft ve Qaz Çıxarma İdarəsində baş veren faciə haqqında danışacağıq. Əvvəlcədən bildirim ki, son 3-4 ildə Azərbaycanda bu cür faciələr intensiv xarakter taşıyır. Artıq 2011-ci ildə mən xronologiyamı verim, 2 nəfər həlak olub. 2014-cü ildə 7 nəfər, 2015-ci ildə 32 nəfər. Bu il isə 10 nəfər artıq itkin düşübdür. Fövqəladə hallar və qərargahın verdiyi məlumata görə hələ ki axtarışlar nəticə vermirdi. Həm söhbətimiz isə Neftsən Hüquqlarının Müdafiə Komitəsinin sədri Mirvari Qəhrəmanlıdır. Hoş gördün Mirvari xanım. Hoş günün olsun. Mirvari xanım, faciədən bir gün vaxt keçibdi. Yəqin siz rəsmilərin açıqlamalarını eşitmişsiniz. Və idarənin baş mühəndisi Balamirzə Ağarəhimovun. Bəli. Dünənləri onun mətbuat kampansı oldu jurnalistlərlə. Və yəqin ki, onu da izləmişsiniz dediklərini. O bildirdi ki, estakadalar, platformalar təmir olunubdur. Və 2015-ci ildə tren vasitəsilə Sokar məlumat yayıb ki, həm də öz saytına yayıb ki, orada təmir işləri gedibdir. Yaxşı, sual yaranır. Təmir işləri gedibsə, niyə bu faciələr baş verir? Sadaladığın rəqəmlər yalnız qəza nəticəsində ölən insanların siyahısıdır. Hı. Yəni ki, ölüm hadisələri sadaladığından çoxdur. Məsələn, 2014-də 14 nəfər həlak olub, 2013-də 10 nəfərə yaxın insan ölüb. Yəni ki, bunlar tək-tək ölənlərə aid deyil. Yəni, bu yalnız sadaladığın qəza nəticəsində ölənlərdir. Hı. Yəni, ölüm hadisələri, özdə istehsalatda ölüm hadisələri get-gedə artır. Azərbaycanın dövlətimizin neft şirkətində və çox bu həyəcanlı bir təbildir ki, bu təbil 2011-ci ildən çalınmağa başlayıb. Niyə 2011-ci ildən? Ona görə ki, və nəzərə alın ki, Azərbaycanın neft gəlirləri ən yüksək gəlir 2011-ci ildə olubdur, 19 milyard. 2010-cu ildə artıq emmə gedirdi. Neftə. Ən yüksək 2010-cu ildə olub və emmə getməyə başlamışdı. 2006-cı ildə gəmi meydançaya toquşanda, Doqmum adasında orada da dənizə düşüb ölənlər olub. Yəni ki, hadisələr çox olur. Sadəcə olaraq sosial şəbəkə yox idi, sadəcə informasiya qıtlığı var idi, sadəcə gizlədilmə var idi. Hətta əmək müfəttişliyindən də, hətta statistik hesabatlarda da, hətta da dövlət neft şirkətinin öz illik hesabatlarında da gizlədilmə faktları var idi. Adicə 2014-cü ildə onların 2015-ci il üzrə illik hesabatında yazılıb ki, güya 2014-də 12 nəfər həlak olub, amma mənim dəqiq hesabıma görə 14 nəfər həlak olub. Bu qədər. İndi keçirəm Balamirzə müəllimin açıqlamasına görə, yəni ki, rəsmi açıqlamaya əsaslar bu informasiyanı verir ki, bəli vəsait ayrılıb, bəli təmir işləri gedib, təmir işləri gedirsə, son 2 ildə bu qədər ölüm hadisələri olur Nərmanov Neft Qaz Çıxarma İdarəsində. Niyə olur? Hələ orada, bax, niyə olur? Təmirin keyfiyyətsiz olduğuna görə. Təmiri xərclənən pulların monitorinq və qiymətləndirilməsi aparılmadığına görə. Qabaqlar bu dəniz körpüləri, estakada deyirik biz, əlahiddə dəniz özüllərində, əlahiddə platformalarda, dəniz körpülərində, yəni estakadalarında vaxtaşırı olaraq həm İdarənin müvafiq şöbəsi tərəfindən çox məsuliyyətlə əlahiddə olaraq dəniz qurğularına nəzarət edəcək bir şöbə var idi və o şöbə indi də var. Sadəcə olaraq sübut edə bilməyəcəyim bir anlamı deyirəm ki, tutaq ki, sizə 100 manat veriblər ki, təmirə elə, siz bu 100 manatın 30 manatını təmirə xərcləmişsiniz. Deməli, mənim sənələr var da. Deməli, mütləq dərəcədə əgər yoxlama aparılsa, mənimsəmə olacaq. Niyə? Əgər bu dəniz körpüsü, dəniz istakadası təmir olunubsa, necə təmir olub? Axı bu təmiri istakadaları əsasən istakada svaylar üzərində dayanır, svayların içərisində ankerlər olur, ankerlərin sinitlənməsi olur, o svayların üzərinə fermalar qoyulur. Bunlar aydındır, şübhə artıq yaranır. Şübhə deməli ki, əsaslı təmir yox, cari təmir aparır. Burada bir məqam da var. Dünənləri həmin o platformanın 69-cu ildə və yaxud da 70-ci ildə, amma rəsmi açıqlama oldu ki, 78-ci ildə tikildiyi
bildirildi. 78 etkili. Yani doğrudan 78 etkili. 78. Bəs istismar müddəti 94-də bitir mi? Yoxsa necə? Bu istismar müddəti haqqında dəqiq səhih məlumat deyə bilmərəm, amma mənə verilən informasiyanın özündə də mütəxəssis informasiyası verdi ki, 70-ci illərdə tikilib, həmin estakada deyildi düz gəlir. Amma orada Bala Mirzə müəllim demədi ki, idarənin balansında o qəzalı istakada kimi qeydiyyatdan keçirir. Qəzalı istakada. Qəzalı olubdur, deyil mi ona? Qəzalı istakada kimi qeydiyyatdan keçirir. Mənim aldığım səhih məlumata görə. Bəs qəzalı istakada da işçilərin işə çıxması nə dərəcədə qanun uyğundur? Bax, bu buna cavab verə bilmədi. Niyə? Siz jurnalistlərdən biri soru verdi. O sorğunu mən də xahiş eləmişdim ki, jurnalistlər versinlər. 2014-cü ildə sizdə baş verən qəzalara görə günahkar kim oldu? Dedilər fəhlələr, işçilər. Ölənlər. Ölənlər. Deyir, onlar ora getməsin. Onlar 33 nəfər, 40-a yaxın orada işçi var idi. Təxliyə oldu 30 nəfərə. Onların heç birisinə icazə verməmişlər. Bu, mənim uşaqların balaca olanda deyirlər ki, vriot inni krasni idi. Deməli, belə çıxır ki, indiyəcən bu qəzalara görə heç kim cəzalandırılmıyıb da. Ay, sağ ol. Cəzasızlıq sindromu cinayətin inkişafıdır. 2011-dən bəri olan hadisələrə nəzər yetirirəm. Həm Abşeron qazma qurğusundakı o boyda partlayışa görə kompleks qazma işləri Tristinin rəisi dəhşətli iş idi o. Cəzasız qaldı, insanlar vaxtında təhlil olsundur. Orada ölənlər olmadı. O ölən olmadı. Amma yaralı. Dövlətə o boyda da ziyan oldu. Bəs təxliyə elədilər insanları, bəs vurulan ziyan kimin hesabından silindi? Şirəliyevi, yaxud da ki, Şirəliyev kimdir? İskəndər, kompleks qazma işləri Tresinin, rəisi. Bəs ona görə deyirəm ki, bu boyda qəzalara görə, vurulan ziyana görə heç kim yazılamır. Məsəl ki, 28 may idarəsinin bu 19-cu platformada, 10-cu platformada, 14-cü platformada, yəni olan platformada. Sizə verəmirəmsə 17-yə qədər platformaları var bu günəşli yatağında. Sadəcə o boyda hadisələrdən sonra 28 may adına Engeçinin işləri getdi qaz təchizatı idarəsinə, oranın da müdürü gəldi 28 may. Və salam. Öz vəzifələrində, mən bir də 15 dekabr faciəsinə qayıdıram. Balamirzə müəllim bildirir ki, əlverişsiz hava şəraiti ilə bağlı öncədən müvafiq tədbirlər görülüb, amma küləyin sürəti 41 metr olub saniyədə. Nasıl? Yəni küləyin üstünə atırlar da belə çıxırlar. Bunlar Allah axırda bunları küləyin bəlasına salacaq. Küləklə cəzalandıracaq. İndicə də mənə həmin idarədən zəng eləyib dedilər ki, Mirvar xanım, qabaqlayıcı tədbirlər onunla nə olub ki, hamımıza jilet giydiriblər əynimizə. Ki, suya birdən düşsək, jiletindən çıxa bilək. Yəni ki, o həmin adamların əynində jiletin olub-olmamasının ucaq fərqi yox idi. Bu küləyin üstünə qoyması bunların ayıbdır. Heç olmasa hamısı mühəndisdirlər. Heç olmasa insanlar qabağında, ailələr qabağında günahlarını yumaqdan ötürək, desinlər biz cəzalanmalıyıq. Amma dedik, balamizə müəllim dedi ki, məsuliyyət hamının üzərindədir. O hiss elədi ki, artıq sualdan qaça bilmir, ona görə dedi. Qəzalı əsas səbəb, o qəzalı estakadon stoçası idi. Külək hadisənin sürətlənməsinə səbəb oldu. Gələk bir sosial şəbəkələrdə yazılan bəzi fikirlərə qayıda. Məsələn, həmkarınız Nailə Bağırova dünənləri yazıb ki, niyə sokarı günahlanırsınız? Məktəb tikilir sokar, xəstəxana tikilir sokar, hansısa təmir işi olur sokar. Doğrudan mı sokarı günahlandırmaq olmaz? Yəni, amma bir şey də var da, ona cavab olaraq başqaları da sosial şəbəkə istifadələri yəqin oxuduruz. Məsələn, Rövlə Qadınlayın 200 min dollarlıq maşını qoydular ortalığa. Və yaxud da neft şirkətinin mənim binası 335 milyondan çox xərc çəkir buna. Ehtiyac vardır mı bunlara? İndi bu suala cavabınızı cavab edir. Bu neftçilər varlı atanın dilənçi uşaqlarıdır. Müdafiəsiz uşaqlarıdır. O Nailənin də haqq qazandıracağım cavablarında haqq qazandıracağım. Bu dövlət neft şirkətinin siyasəti yox, hökumətin siyasətidir. Bəzən sosial şəbəkədə hədəfi düzgün vurğulamırlar. Məsəl üçün,
Hədəf burada hökumətin neft strategiyası da olmalıdır. Burada hökumətin neft siyasəti də olmalıdır. Hökumət dövlət neft şirkətini ikinci dövlət büdcəsinə çevirib. Amma hökumət rəsmiləri görürsən, həmişə deyir ki, Heydər Əliyevin qurduğu uğurlu neft strategiyası nəticəsində ölkə analoqlama inkişafa gedir. Heydər Əliyevin qoyduğu neft strategiyası 94-cü ildə idi. 94-cü ildən bəri o strategiya siyasət təkmilləşib, müasir dövrə, neftdən alınan gələrə uyğunlaşmalı idi. Qaydaq? Bahar Muradova deməsin, yorğanına uyğun eləməli idi. Qaydıram həmin suallara doğru. 2013-2020 biz sosial yönümlü layihələrin monitoringini aparmışıq. Orada siz görəsiniz ki, dövlət neft şirkəti arteziyan quyusu qazmaqdan tutmuş, hətta Balakəndə yaxın binasını da təmirinə keçir. Yaxın binasını da deməli sokaq təmir etdirir. Bəli, bəli. Axı, yox partiyadır. Nə olsun ki, dövlət proqramlarına dövlət neft şirkətini salırlar. Siz baxın, görün ki, imicə malik, böyük şirkətlər var, xarici şirkətlər var. Onlar ikinci öz ölkələrinin büdcəsinin rolunu oynayırlar. Var korporativ sosial məsuliyyət, var riskə qalan zonalarda nəyisə bir işi görmək. O bir məsələdir, onu bir deyir. Hətta qeyri hökumət təşkilatından layihələr də verir. Bir də var ki, Səhiyyə Nazirliyinin əvəzini işləsin, Yol Nazirliyinin, Nəqliyyat Nazirliyinin, Bələdiyyənin əvəzini icra edir. Sokar bunları da edir yəni. Sokar bütün bunlara cəlb edir. Bunlar, gördüm ki, prezident tapşırıq verdi ki, itənlər mütləq tapılsın. Prezident tapşırıq verməlidir ki, Sokar öz fəaliyyətləri ilə məşğul olsun. Sokar öz biznes fəaliyyəti ilə məşğul olsun, hasiləti ilə məşğul olsun. Sokar, deyəsən, bu yöndə Sokarın ixtisarlara ehtiyacı qalmayacaq. Və nəzərə alınca Sokarın artıq xarici borcu 8 milyarddan artıqdır. Olacaq da, olacaqdır. Ona görə ki, siz gördünüz ki, Sokar istiqraz da satdı. Sokar istiqrazı kefindən satmırdı. O yəqin ki, kimlərəsə aldıracaqlar, özü də dollarla, bilmirəm, ahalidə dollar qalır. Cavab verirəm, maşınların məsələsinə. 2-3 il bundan əvvəl Sokarda daxili bir əmir oldu ki, bəziləri maşınını əlindən alınsın. Bəzilərin deyəndə ki, siz bilirsiniz ki, mən bir ara sübut eləmişdim ki, az neftə, neft daşlarında və başqa sahələrdə nətəri qohum əqraba sadəcə biz sxeminlə tutmuşduq ki, qohum əqraba fəaliyyət göstərir. Qohum əqraba varsa, Sokarda mı? Sokarın az neft birliyi haqqında da məlumat var, o birçilərdə də var. Yəni Rövnəq Abdullayevində, o birçilərdə də hamısı qohum əqrabası var. Məndə az neftin bu daşqının qohum əqrabalarım var idi. Neft daşlarındakı Qoçəvər, Daşqın İskəndərova, baş dərələr. Yəni ki, araşdırmanı o qədər aparmamışaq, çünki bizim işimiz kənarda o qədər güclü komandamız yoxdur ki, hamısına da daxil olsun. Bunu nəyə görə deyirəm, indi izah eləyəcəm. O vaxt maşınların bəzilərini almışdı. Hələ yadımda ki, Azər Neftiyyax zavodu var idi, sonra birləşdirdilər Azər Neftiyyax acağını. Orada bir fizika müəllimi var idi, onu şöbə rəisi qoymuşdular və o tərkiblə maşın istədi. Sonra bir qohumu da oradan bağbanlara böyük qoymuşdur, kişi özünü öldürür ki, mənə kətibə də verir, maşın da verir. Maşın qiyməti neçədir? Rövnə Qablayın maşını dedilər ki, 200 min dollardır. Onların üçün neçədir? Onların ki, dövlət neft şirkəti adına layiq maşınlar alıb heç vaxt. Təbii ki, Niva almayacaq, 07 Jubilee almayacaq. Yəni ki, əgər həqiqətən dövlət neft şirkəti bu qəzaların, bu biabırçılığın qarşısına almaq istəyirsə, birinci cəzalandırma getməlidir, mütləq qaydada. Çox özlərini təhsil... Yəni, Respublika prokurorunun imkanı var da, bu cür məsələlər var ki, araşdırsın və cinayət işləsin. Respublika prokuroru araşdırsaydı, 2015-ci ilin hadisəsini cəmaata açıqlayardı. Biz açıqladıq, günahkarları dedik, amma hələ də dövlət komissiyası araşdırmadı. Birinci, hökumət öz siyasətini dəyişiklik eləməlidir. Dövlət neft şirkəti ikinci büdcə rolundan çıxmalıdır. Dövlət neft şirkəti bütün aparır istakadaların hamısının qiymətləndirilməsini aparır. Onlarda sənət var, onlarda var ki, hansı qəzalıdır və s. Sadəcə dövlət neft şirkətinin istifadə etdiyi və s. tam xərclənirmi? Yaxud da ki, deməli, şəffaflıq problemi var, deyil mi? Şəffaflıq problemi var. Sorğu göndərirsən ki, bu sosial layihəyə nə qədər xərclənib? İzah istəyirsən. Biz dövlətin proqramını həyata keçiririk. Regionlarda, hansı regionda? Niyə? Nə əsas? Cavab yoxdur? Yox. Aydınlar. Sorğu göndərmişəm. Dövlət neft şirkəti öz fəaliyyətinə baxmalıdır. Dövlət neft şirkəti strukturunda
Bir dəfəli islahat aparmalıdır. Dövlət neft şirkəti hasilatla məşğul olmalıdır. İşçilər üçün sağlam yer, sağlam iş şəraiti yaradılmalıdır. Azərbaycan Əmək Məcəlləsinin müvafiq maddələri var. 11-dən başlamış 15-ə kimi. Dövlət neft şirkəti işçisinə bu Əmək Məcəlləsinin şərtlərini yerinə yetirməyən işə götürən cinayət məsuliyyətində cəlb olunur. Aydın. Mirvan xanım, burada bir məqam da var. Sosial şəbəkələrdə vurğulandı. Neft şirkətinin həmkarlar ittifaqı. Bu təşkilat indiyəcəm bu cür faciələrə 11-ci ildən, 14-cü ildə, 13-cü ildə, elə 15-ci ildə olan faciələrə bir reaksiyası olubmu? Azərbaycan Əmək Məcəlləsinin 309-cu maddəsinə əsasən idarə və müəssisələrdə iş yerinin təhlükəsini də və ümumiyyətlə bu qanunvericiliyin icrası nəzarət Azərbaycan Respublikası Neft və Qaz Sənayesi işlərinin həmkarlar təşkilatı tərəfindən olmalıdır. Çox təəssüf olsun ki, həmin həmkarlar onun tabeliyində olan idarə və məsələlərdəki həmkarlar təşkilatları işə götürənin qeyri-rəsmi strukturundadır və işə götürənin icazəsi olmadan onlar heç bir reaksiya və fikir bildirə bilməzlər. Aydın. Mirvaru xanım, yekuna gələk. 2015-ci ilin 4 dekabr faciəsi ki, 32 nəfər həyatını itirdi. O həmin o komissiyanın nəticə olaraq yoxdur. Məlumat yoxdur. Yoxdur. Artıq bir ildən çox vaxt keçibdi. Olmayacaqdır. 15 dekabr faciəsi, itkin düşüb 10 nəfər. Nə gözləyirsiniz? Yenə də bizi bu faciələr gözləyəcəkmi? Gözləyəcək. Bayaq sadaladığım. Niyə düşünürsünüz? Bayaq sadaladığım punktlar sadaladım mən. Respublika prokurorluğu yoxlasın, cəmiyyətə açıqlama verməyəcək də, dövlət neft şirkəti də açıqlamanı ilə bala Mirzə kimi verəcək, hətta ikinci eləmədə künki qorxuda gördülər ki, bilməmişlər ki, canlı yayım gedir. Bütün verdikləri hesabat, illik hesabat yumuşaq olacaq, təriflər olacaq, bütün saytlar yazacaq ki, yaşasın dövlət neft şirkəsi, bir dənə qalıb ki, bir dənə neft daşlar mahnısını oxuyaq. Sadəcə olaraq dövlət hökumət ciddi bu sahəyə ciddi nəzər yetirməlidir. Nə qədər ki dövlət neft şirkətinin dediyim kimi neftdən gələn vəsait, neftdən gələn gəlirlərin müəyyən bir hissəsi orada işləyənin əmək şəraitini yaxşılaşdırmasına, onların əmək haqqına baxılmasına, onların xüsusi geyimlərlə, südlə və başqa qoruyucu vasitələrlə təmin olunmasına, ən əsasdadır ki, iş yerlərini bir var sağlam iş şəraitinin yaradılması, bir də var ki, onların işlədiyi qəzalı, təhlükəli şəraitin aradan qaldırılması, bütün hamısından təzəldən baxılmasa, verilən vəsait bu sahəyə xərclənməsə, bu alınmayacaq. Siz nəzər yetirin son olaraq ki, bir baxsanız ki, illik hesabatda 2013-də ayrılan təhlükəsizliklə əmək təhlükəsizliyinə ayrılan vəsait 2013-dən bəri azala artıq 2013-də azalır. Təşəkkür edirəm Mirvara xanım. Hörmətli Meydan TV-nin tamaşaçıları, Mirvarı xanımın səsləndirdiyi fikirlər, SOKAR-ın rəhbərlərinə qarşı, dövlətin müvafiq qurumlarına qarşı səsləndiyi fikirlər hər halda ittiham xarakterlidir və biz həmin şəxslərə üz tuturuq, həmin məmurlara üz tuturuq, buyursunlar, cavab versinlər. Meydan TV-nin efiri onlar üçün həmişə açıqdır. Biz hazırıq onları dinləməyə. Təşəkkür edirik.